Salam aleyküm izleyiciler, Məhəmməd Əli TV kanalına hoş gelmişsiniz. Kanala abone olup videoları beğenmeyi unutmayın. Çalışmak için derecede kanala abone olun ve videoları da beğenin. Videoları axıra kadar izleyin. Çalışın videoları dala qabağa vermeyin. Koyun başlıqdan, baxın geçsin. Burada nömrələr de deyilir, qiymətlər de deyilir. Diqqətdən baxın, yaxşı baxın ki, statistikaların nömrələrini orada götürə bilərsiniz və qiymətlərlə tanış ola bilərsiniz. Keçək indi sizlər üçün maşinkalar var da, maşinkaların qiymətlərini daha da söyləyəcəm. Salam aleyküm. Maşinkaların qiyməti neçədir da? Düz indiyirdi, elə bir gün ki, mən bunu 60'a deyirəm, aşağı yer olar. Baxır indi alanına da. O birisi də ki, Rus maşınıdır, əla maşındır. Bəli. Elə vaxt olub, 50'ye demişəm, 35'e də verirəm, 40'a da verirəm, 45'e də verirəm. Baxır da indi, məsələn, müştəriyə baxır. Müştəriyə baxır, bəli. Hə, neçə istəyir, o aşağı istəyirsə, aşağı qiymətə verirsən. Gəlişirik, yəni mənə də qalmalıdır. Xarab maşını var, gətirib remont elətdirə bilər, alıram da, zapsa su maşınlarını da alıram, xarab maşını var, gətirsin, versin, təfiyyir. Yəni, hər cürə mən istifadə eləyə bilər məndən. Nömrəmizi deyək. 070-596-37-71. Əlavə nömrə yenə deyim mi? Varsa de. 055-787-22-71. Maşınqalan təmir edirsiniz? Həmi təmir edirəm, qarantində verirəm, hər növ maşınları düzəldirəm də. Lazım olsa, saat 10'a kimi lazım olan insanlar mənə saat 10'a kimi zəng eləyə bilər. Yani saat 10'a zəng eləməsin. Gecə axşam, yani saat 10'a kimi zəng eləyə bilərlər. Özüm də hər vaxtım qulluğundayım. Zəng telefon açıqdır, bu nömrələr açıqdır. Səhər axşam, quruqlu sutka. Bebi, xoruslarlar neçə çıxırıb ki? Balaca. Balaca, balaca. 40 manat ikisi. Biri 20 manata düşür. Nerede bunun kıymeti? 10. Özü yoktur burada, birazdan gelin. Orada bu, yakındaydı, doktada. İmran şimdi, İmran. İmran, orada. Oturmuyor, orada yoktu. Sayfaya girdi, para girdi, mağara lazım, nömrəsi lazım. Evet. İmran. Ayrı bak, benim sen... Kristal kablar var burada. Elin dönmüş. Ha, şimdi O ümumiyyətlə neçəyə çıxır xristallar? Əvvəldən 110-adır. Meyvə qabları 40-a var, 40-a var. 110-a, 40-a, 70-ə hər cürə qiymətə burada var. Xristal qablarına gəlib inşallah buradan sabunçu bazarından bir dənə əldə eləyərsiniz. Sonra burada tarilkalar var, nimçeler var, ondan sonra böyle nelmeşiler var burada. Bəs nalməkilər, nimçələr neçə çıxır biri, bibi? Hə, bibinindir. Ay, bibi. Bibi. Söhbət eysən. Nalməkilər, nimçələr neçə çıxır? Nimçələrin 6-3 manata, 5 manata. 6-3 manata, 5 manata, 8 manata, 10 manata. Hər qiymətə var burada. Gəlib inşallah buradan əldə eləyərsiniz. Qardaş, o onluq sabahların baxında var. 45 oda, oranın atmaqla, heç mən səni tanımam, fəryadım kulağım. Nə bir şey, ora mən əl yana deyim.
Balıq var. Bunlar neçədir? Balıqlar. Balıqların biri 10 manat. Biri 10 manatdır. Xurustalları neçədir bəs bəbə? Xurustallar 10 manata var, 15-ə var, 5 manata var, hər qiymətə. Hər qiymətə bəbə də burdan tapa bilərsiniz. Gəlib inşallah əldə eləyərsiniz Allahın köməli ilə. Bunlar da xurustaldır da ha? Bu xurustaldır ha bu. 1.50 qəpiyədir ha bu. Ha. 1.50 qəpiyədir bunlar. Mən neyi bunlar neçədir? Bunlar burada ne istəsəniz tapa bilərsiniz. Çalarsınız inşallah. Ne lazımdır bir birden elde edersiniz. Doğrudan maraqlı bir vaz var. Bibi, o güllü güllü neçədi? Al. Bəli. 60 manatdır o. Bunu sizin yaxından çəkir. Yox, yox, narahat olma. Bunu yaxından çəkim sizin. 60 manata. Son cütü 45 manatdır bunun. Gəlin inşallah bunları Salımçı bazarından bir-birdən əldə edə bilərsiniz. Bibi salam nöleküm əvvəlcə. Xurustaların nə qiymətlərində də bibi? Cütü 15-ə. Cütü 15-ə? Ora var, 15-ə var. Bu neçədir abi? 20 manat. 20 manat. Bir boşqablar neçədir? 20 manat. Cütü 15-ə, 20-yə, 30-a, 40-ə. Gələrsiniz inşallah buradan. Nə xurustal qab istəsəz əldə edə bilərsiniz. Bunlar neçədir bəzi ikisi? 20-yə. 20-yə. İkisi bir yerdə, 10 manatdır da biri. Biri 10 manata düşür. Dənə zəhmət olmasa nömrə bir 070 070 604 640 604 2161 2161 Bibin nömrəsidir bu. Həm belə əşyaları alır, həm də satır. İnşallah əlaqə keçərsiniz. Varırız sizə belə əşya, satdıq, satarsınız. Zəng eləyərsiniz, əlaqə saxlayarsınız. Malınızı satarsınız inşallah. 30 manat. Bu qab 30 manatdır. Belədir, qoyursadır. İçi də təmizdir bunun. Qızıl qaşıqlar istəyirsiniz? Qızıl qaşıqlar yoxdur, bu belə qaşıqlar var. Salımçı bazarındadır bunlar. Gəlin inşallah bunlar Salımçı bazarından əldə edə bilərsiniz. Buna. Məşa. Süvenirlər də var burada. Məşa. Sizə 50 xırdala da. Gəlin. Ət maşınları da var burada. 25 manata, 35 manata, 45 manata. 45 manata. Başqa var yəni 50 manat hansılardır? Bir dənə zəhmət olmasa görsək. 70 manata budur. 60 manata budur. 40 manata budur. 35 manata budur. Lan hamımızı işləyir də, düzdür. Hamımızı qəşəng işləyir. Hamımızı işləyir. Əlaqəsiz. Kimisi gələrsə Sabunçu bazarına bir-birdən inşallah əldə eləyərsiniz.
Bir de təkcə ət maşını yox. Burada gördüyü bu belə lavazımatlar, saatlar, bu belə vazlar var burada. Elçin kimsə elçin dayı deyil. Ay. Şimdi mənim gəlib inşallah bu ət maşınlarda bir birdən əldə edə bilərsiniz. 70 manata var, 50 manata var, 60-a var, 80-a var. Gəlib inşallah bunları bir birdən əldə edərsiniz. Mən nə bilmirəm, o bir şey yerimdə. Bu belə dəst çəşkələr var bir birdən. Dedim gözləyim. Bəli, bəli, o təsən olmaz. Burada bıçaklar var burada. Baltalar var. Neçədir bu bıçaklar? 30'a 25'e. Baltalar neçədir var? 10 manatdan 100 manata kadar balta var burada. Kaçta baltası var? Haradadır bu? Ha. Qaçda baltası var, burası burada döyülür, gətirmirlər. 100 manata diyor. Bu bıçağı 17 verir. Gəb inşallah bunları Sabuncu bazarından əldə edərsiniz Allahın köməli ilə. Kanala abunə olub, videoları da bəyənmə unutmayın. Çalışı maksimum dərəcədə kanala abunə olun, videoları bəyənin. Biz də sizlər üçün belə gözəl videolar çəkək inşallah. Özünüzdən müqayyət olun, keçək o biri çəkilişlərə.